Troll, öz adı ve öz fikri olmadan başkalarının hazırladığı, ona təqdim olunmuş fikirləri başkalarının adıyla ictimaiyyətə çatdıran insandır. Və AXCP-nin trolları var və biz bunu görürük. Əgər ki AXCP-nin əgər Gültəkin Hacıbəyli troll akkauntundan istifadə edir. Cinsi fərqli, adı fərqli, familiyası fərqli, foto şəkili fərqli, saxta profildən istifadə edir və orada nələrsə yazır. Bu trolluqdur. Cəfəçilər heç kimi təhqir etmirlər. Yəni AXCP-nin olmayan trolları hal-hazırda söyüşlər, təhqirlər yazır və mən çoxunu indi sildim, amma baxmaq istəyənlər gəlsin bizim proqramın çatına baxsınlar, görsünlər nə sözlər, nə ifadələr işlədir orada. Xalq cəbhəsinin üzvləri kimlərisə söylədilər, kimlərisə təhqir elədilər. Bu tamamilə böhtan xarakteri daşıyır. Biz siyasi mübarizənin ədəblə, mədəniyyət çərçivəsində, əxlaq çərçivəsində aparılmasını istəyən mərd insanlarıq. Bu arada çox gözəl çox gözəl şərhlər gəlmişdi. Birisini oxumaq istəyirəm, əgər bizim moderatorlarımız pozmayıb. Azər Nuhov adlı bir dostumuz yazır ki, biz cəbhəçilər, İsmail, biz cəbhəçilər səni minəcəyik, heç darıxma. O canaba demək istəyirəm ki, əgər canabdır səsində, məni öz qohumları ilə və öz dostları ilə səhv salmasın, mən eşək deyiləm, məni minməzlər.